Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasının efirində. Tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın baş sponsorluğu ilə baxırsınız. İndi isə keçid edək xəbərlərimizə. Azərbaycan Respublikasının Səhiyyə Naziri Meymun Çiçəyi ilə bağlı hər kəsi maraqlandıran bir sıra sualları cavablandırıb baxaq. Azərbaycan Respublikasının Səhiyyə Nazirliyi məlumat yayıb. Məlumatda Mpox virusu ilə bağlı maarifləndirici informasiya verilib. Meymun çiçəyi çox nadir hallarda rast gəlinən zoonoz virus xəstəliyidir. Yəni bu xəstəlik insana əsasən heyvandan keçir. Xəstəliyin inkubasiya dövrü 5-21 gün arasında dəyişə bilər. Xəstəlik adətən 2-4 həftə davam edir. Başlanğıc dövründə hərarət, şiddətli baş ağrısı, limfa düyünlərinin böyüməsi, sonradan isə bütün bədən səpki dövrünə keçir. İnfeksiya insandan insana uzun müddətli sıx təmas nəticəsində dəri və selikli qışalar vasitəsilə ötürülür. Xəstəliyə xas olan klinik əlamətlər əmələ gəlməyənə qədər xəstə və ya onunla təmasda olan şəxslər yoluxucu hesab edilmir. Xəstəlik adətən özünü məhdudlaşdıran xüsusiyyətlərə malikdir, yəni ağırlaşmayan hallar heç bir müalicə olmadan sağalır. Əksər xəstələrdə meymun çiçəyi yüngül formada keçdiyi üçün simptomatik müalicə kifayət edir. Azərbaycan ərazisində bu günədək meymun çiçəyi xəstəliyinə şübhəli hallar qeydə alınmayıb. Bu istiqamətdə Ümumdünya Səhiyyə Təşkilatının tövsiyələrinə əsasən ciddi epidemioloji nəzarət aparılır, yoluxmaya şübhəli şəxslərin aşkarlanması, diaqnostikası və müalicəsi üçün müvafiq resurslar mövcuddur deyə məlumatda bildirilib. Azərbaycanda su çiçəyi əleyhinə peyvəndlər əhaliyə ödənişsiz vurula bilər. Bu barədə rəsmi məlumat var, birlikdə izləyək. Yaxın gələcəkdə su çiçəyi və digər peyvəndlər dövlət tibb müəssisələrində vurulan vaksinlər sırasına daxil edilə bilər. Bunu Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva deyib. Onun sözlərinə görə hazırda bu məsələ gündəmdə deyil. Bugün üçün ölkədə milli peyvənd təqdimi çərçivəsində aktual hesab edilən peyvəndlər dövlət hesabına vurulur. Yaxın gələcəkdə digər xəstəliklər üzrə vaksinlərdə həmin təqvimə salınması məsələsinə baxıla bilər, amma hazırda məsələ gündəmdə deyil. Eyni zamanda Azərbaycana sentyabr-oktyabr aylarında qrip əleyhinə vaksinlər gətiriləcəyi haqqında da məlumat verilib. Bunu Səhiyyə Nazirliyinin Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin direktor müavini Afaq Əliyeva deyib. Gələcəkdə ola bilən hadisələrdən, qeyri-müəyyən hadisələrdən təşviş hissi keçirmək artıq bir çoxlarımıza xasdır. Xüsusilə də pandemiya dönəmindən sonra hamımız gələcəkdə baş verə biləcək nədənsə qorxuruq. Üstəlik də düşmənlərimiz haqqında düşünsək, bu təşviş demək olar ki, ikiyə qatlanır. Bəs bu hissdən necə qurtulmaq lazımdır? Alimlərin çox maraqlı bir araşdırması və eyni zamanda təşvişdən qurtulma üsulları var. Onlardan birini deyim, ən çox xoşuma gələni isə budur. Məsələ burasındadır ki, əgər narahatlıq nədənsə gələcəkdə ola biləcək hadisədən qorxu hissi sizdə yaranırsa, bu zaman sadəcə olaraq əllərinizi soyuq suyla, üzünüzü soyuq suyla yuyun və özünüzə mən hazırda hardayam, nə edirəm, kiməm kimi suallarına cavab verin. Çünki insan indini yaşayanda gələcəkdən qorxmaq hissini kənara qoyur. Bir çox maraqlı üsullar da var. Birlikdə izləyin, eyni zamanda mütləq özünüzə qeyd edin. Hazırda dünyada tüğyan edən fərqli və təhlükəli viruslar insanlarda daimi təşviş yaradır. Periodik, yəni təkrarlanan qorxu və narahatlıq hissi qeyri-müəyyənliyi olan adekvat reaksiyadır. Bu halda necə mübarizə aparmalıyıq? Amerika Təşviş və Depressiyası Assosiasiyasının bu vəziyyətlə mübarizə üçün əsas şüarı belədir. Müqavimət göstərdiyimiz düşüncələr yaddaşımıza həkk olur. Yəni təşviş hissi gəldiyi zaman onu dəf etmək üçün çalışanda bir o qədər dərin narahatlığa bürünürük. Bunun əvəzinə, qeyri-müəyyən situasiyadan qorxuram və buna görə də təşviş hissi keçirməyim normaldır, fikrinə gəlmək lazımdır. Bu hiss bir müddət sonra keçəcək, çünki mən problemin həlli istiqamətində çalışmağa başlayacağam deyə düşünəndə, həm mövcud hiss bloklanmadan yaşanır, həm də beyin situativ vəziyyətin həllinə yönəlir. Bundan əlavə, araşdırmalar təşvişi biri ilə paylaşmağın, təklikdə yaşamamağın da xeyirli olduğunu vurğuluyur. Daha bir üsul isə, indini yaşamaq cəhdidir.
Məsələn, özümüzə harda olduğumuzu, nə etdiyimizi, həmin gün havanın necə olduğunu, tox olduğumuzu, istədiyimiz zaman su içə biləcəyimizi səsli şəkildə deyirik. Gələcəkdə olan hal üçün narahatlıqdan çıxmağın ən yaxşı üsullarından biri də indinin təhlükəsiz olduğunu özünüzə sözlə, səsli xatırlatmaqdır. Ürək döyüntüləriniz intensivləşirsə, bunu musiqi kimi qəbul edib dinlədikcə, tədricən ritmin səngidiyinin də şahidi olacaqsınız. Açıq havada olmaq və su içmək, su ilə əl-üz yumaq fenomenləri də təşvişi səngidir. Qapalı mühitdəsinizsə, açıq havaya çıxın, dərindən 5 dəfə fasiləli nəfəs alın. Havaya çıxmaq ehtimalı yoxdursa, əllərinizi, üzünüzü, xüsusilə alın və boyun hissənizi ilıq su ilə yuyun. Suya toxunmaq da alınmırsa, bir neçə dəfə ayaq üstündə oturub qalxmaq kimi hərəkətlərini etmək, ümumiyyətlə hər hansı bir hərəkəti təkrarlamaq təşviş hissini azaldır. Təəssüflər olsun ki, tibb saytlarında, tibb xəbərləri olan informasiya bölümlərində kifayət qədər viruslarla bağlı məlumat oxuyuruq, görürük gün ərzində. Maksimum sizə təşviş hissi yaratmadan bunları çatdırmağa çalışırıq, lakin bilgili olmaq hər zaman bir addımı öndə olmaq deməkdir. Bunu da unutmayaq. İndi isə heyvanlar arasında yayılan və onların kütləvi həyatına son verən virus haqqında dinləyəcəyik. Eyni zamanda təəssüflər olsun ki, quş qripindən 15 yaşlı yeniyetmə həyatını itirib, bu xəbəri də birlikdə izləyəcəyik. Kambocada 15 yaşlı yeniyetmə quş qripindən ölüb. Epidemiyanın qarşısını almaq üçün xəstə ilə təmasda olan insanlar yoxlanılır. Kamboca Səhiyyə Nazirliyi bildirib ki, həyatını itirən şəxs Prayuing əyalətindən olan 15 yaşlı oğlandı. Həmçinin məlumat verilib ki, bu il ölkədə 10 nəfərdə quş qripi aşkarlanıb. Virusların fərqli formaları tüğyan etməyə davam edir. Belçikada yüzlərlə heyvanda mavi dil xəstəliyi aşkarlanıb. Ölkənin Federal Qida Agentliyinin məlumatına görə xüsusilə qoyunlar arasında yayılan ölümcül virus sürətlə yayılır. Mavi dil xəstəliyi adını yoluxmuş heyvanların dillərinin mavi rəngdə çevrilməsinə alır. Bu xəstəlik ağcaqanadlar vasitəsilə yayılır. Xəstəliyin hələ insanlara keçmədiyi bildirilib. Arıqlamaq üçün demək olar ki, bir sıra ərzaqlar var. Pəhriz zamanı onlara müraciət edirik, lakin alimlərin yeni bir araşdırması dünya gündəmində kifayət qədər müzakirə olunur. Pəhriz etdiyimiz zaman istifadə elədiyimiz bəzi qidaların tərkibində şəkər var imiş və o da pi yaradırmış. Təsəvvür edirsiniz, bu siyahıda mən yumurtanı görəndə xeyli təəccübləndim, siz də təəccüblənəcəksiniz. Birlikdə baxaq. Piləndirən gizli mənbələr aşkarlanıb. Siyahı bir çoxlarını təəccübləndirib, çünki siyahıda yumurta da var. Tədqiqatçılar 2005-ci ildən 2018-ci ilə qədər Milli Sağlamlıq və Qidalama Müayinə Sorğusuna iştirak edən 19 yaşdan yuxarı 36.378 Amerikalının məlumatlarını təhlil edib. Tədqiqat zamanı hər bir iştirakçı öz pəhrizinə əsasən son 2 gün ərzində istehlak etdikləri qida haqqında məlumat verib. Təhlillərin nəticələrinə əsasən alimlər müəyyən ediblər ki, doymuş yağların əsas mənbələri pendir, pizza, dondurma və yumurtadır. Əlavə edilmiş şəkərin əsas mənbələri sənləşdirici içkilər, çay, meyvə içkiləri, tortlar və piroqlar idi. Amerika Birləşmiş Ştatının Amerika Təsərrüfat Departamentinin Amerikalılar nə yeyirlər qida siyasına görə doymuş yağ mənbəyi olan qidalara qaymaqlar, qızardılmış kartof və yağlı süd daxildir. Şəkər əlavə edilən qidalara pomidor sosu, dənli barlar, enerji içkiləri və maya çörəkləri də daxildir. İdman zalında gücənmək, hıqqanmaq nəyə kömək olur və digər insanları narahat eləyirsə, bu zaman hansı problemi aradan qaldırmaq üçün hansı yollara əl atmaq lazımdır? Bu barədə çox maraqlı bir araşdırma təqdim eləyəcək indi sizə. Məsələ burasındadır ki, alimlər deyir ki, əgər idman zalında kişi və ya qadın fərqi yoxdur, hansısa ağır çəkini qaldıranda səslər çıxarırsa, ilk 2-3 dəfə üçün bu normaldır. Amma 4-cü, 5-ci dəfə eyni çəkini qaldıranda yenə səslər eşidirsinizsə, bu sadəcə həmin insanın diqqət çəkmək istəyidir. Baxaq görək bununla necə mübarizə aparmalı.
Bəzi insanlar idmanla məşğul olarkən, xüsusən də ağır çəki avadanlıqlarında hıqqanma, gücənmə səsləri çıxarır. Amerikada bu cür səslər çıxaranlar digərlərini narahat etdiyi zaman xüsusi qırmızı düymə şikayət yerləri var. Kimsə zalda səsi ilə sizi narahat edirsə, o bu tonlardan istifadə edib personalı məsələyə müdaxilə etməyə çağırmaq olur. Alimlər ağır idman hərəkətləri zamanı çıxarılan gücənmə və hıqqanma səslərinin intensiv hərəkətə necə təsir etdiyini araşdırıb. Məlum olub ki, ağır çəki avadanlıqlar Ağırla işləyən zaman ilk 2-3 dəfədə əzələlərin alışmadığı üçün vücud təhlükə və fövqəladə güc sərfiyyatı barədə səsli məlumat verir. Yəni, mən gücləndirilmiş rejimə keçirəm. Lakin əgər idman zalında daimi ağır avadanlıqla işləyən şəxs 3-cü dəfədən sonra həmin çəki ilə işləyəndə hıqqıltı və gücənmə səsləri çıxarırsa, bu o deməkdir ki, diqqət cəlb etməyə çalışır. Britaniyalı alimlərin isə 300 qadın arasında apardığı sorğu əsasında məlum olub ki, zalda bu cür səslər çıxaran kişilərin xanımların gözündə cəlb ediciliyi azalır, hətta ikrah hissi oyadır. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytında isə çox maraqlı səhiyyə ilə bağlı sağlamlığınıza lazım olan xəbərlər oxuya bilərsiniz. Xatırladım ki, xəbərlərin baş sponsoru Baku City Hospitaldır. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.